ölkələrinin təhlükəsizlik şuralarının katibləri İrəvandakı görüşün yekunlarına dair birgə bəyanat qəbul edərək, neonasizmin, ekstremizmin, şovinizmin, ksenofobiyanın bütün formalarının, nifrətin, irqi və milli üstünlüyün təzahürlərinin artmasından narahatlığını ifadə ediblər. Demokratik və ümumbəşəri dəyərlərə, təhlükəsizliyə, sosial sabitliyə və cəmiyyətin birliyinə real təhlükə yaradan nasizm yol verilməzdir, deyə Rusiya Təhlükəsizlik Şurası aparatının mətbuat xidməti bildirir. Həmçinin kimi Təhlükəsizlik Şurasının katibləri nasizmin və millətçi ideologiyaların yayılmasına və bəraət qazanmasına yönəlmiş istənilən hərəkəti pisləyir. Həmçinin dövlətlərin və beynəlxalq təşkilatların nasizm, neonasizmin və ekstremizmin tərənnümünün təzahürlərinə qarşı mübarizə və mübarizəyə yönəlmiş səylərini alqışlayırlar. Analitik Andrey Petrov qeyd edib ki, kimin bəyanatı birbaşa Ermənistanın bir neçə sahədə mövcud siyasətini pisləyir. Nasizmin tərənnümü ilə başlasaq, onda kim Təhlükəsizlik Şurası katiblərinin görüşü 3-cü Reyx üçün fəaliyyəti ilə tanınan nasist silahdaşı Qaregin Rjdenin adını daşıyan meydanda və Rjdenin abidəsi yaxınlığında baş tutub. Rjdenin erməni xalqının üstünlüyü haqqında nasist doktrinası, Ermənistan Respublikasının rəsmi ideologiyasının və onun hakimiyyətinin bütün iddialarının əsasını təşkil edir. Eyni şeyə görə kütün Ermənistanı başqa bir məqamda ksenofobiya, nifrət, milli üstünlük təzahürlərinin artmasına görə pisləyib. Bu təzahürlər erməni elitasında və cəmiyyətində və bugün ən böyük maniyələrdən biri olan türkofobiya baxımından getdikcə artır. Bir gün əvvəl Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov da Amerikalıların Rusiya Ermənistandan çıx və Rusiya düşməndir şüarları ilə mitinglə qarşılanıb. Ölkədə hakimiyyətin səssiz dəstəyi ilə anti-Rusiya hərəkatı populyarlıq qazanır. Rəsmi müttəfiq olan Rusiya-Ermənistan münasibətləri üçün nifrət hərəkətləri yol verilməzdi. Kimsə gözlənildiyi kimi Ermənistanın destruktiv davranışının bu aspektinə qarşı çıxdı, deyə Andrey Petrov bildirib. Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryanın da bəyanatı imzalaması xarakterikdir. Kiminin digər üzvlərinin İrəvana mesajı göz qabağında olsa da, Nikol Paşinyan rejimi ksenofobiyanın, nifrətin, milli üstünlüklərin artmasına inanmaqda davam edir. Paşinyan da bilir ki, nasizmin tərənnümü türkofobiya və rusofobiyanı qabarda bilər. O, öz qoşunlarının və hakimiyyət orqanlarının Azərbaycana qarşı törətdiyi hərbi cinayətləri tanımır, erməni vəhşiliyinin hər kəs üçün ziyanlı olduğunun fərqinə varmır deyə analitik fikrini yekunlaşdırıb.